Liz Truss hakimiyyətə gələndə, yəni baş nazir postuna gələndə həmin vaxtda elə Kraliçə 2-ci Elizabetin dəfin mərasimi ölüm vaxtına düşmüşdü. Əslində çox da uğurlu bir tarix deyildi və hakimiyyətə gəldikdən sonra əslində Britaniya daxilində müəyyən gündəmə gələn məsələlər var idi. Xüsusən də bu maliyyə sahəsini əhatə edirdi. Yeni vergi proqramı səhv etmirəmsə gündəmdə idi. Büdcə proqramı daha doğrusu. Bu büdcə proqramına görə Liz Truss istiqamətində Liz Truss-la bağlı müəyyən bir etirazlar da var idi. Vəzifədən istifaya da səsləndirirdilər. Hətta biz elə nə baş verir nefrində sizin diqqətinizə çatdırmışdıq. Liz Truss çox da açıqlama verdi ki, bütün gələn bu təhdidlərə rəğmən və yaxud istifa çağırışlarına rəğmən mən mübarizə aparacağam və istifa verməyəcəm. Amma elə bu açıqlamadan nə aslında çox düz iki gün sonra etiraf elədi ki, mən mübarizə apara bilmirəm. Bu səbəbdən vəzifəmdən istifa edirəm. Yəni, baş nazir postundan istifa edirəm. Burada səhv etmirəmsə son vaxtlar elə 14 millət vəkili idi ki, onu bu vəzifədən getməsi ilə bağlı istifaya səsləyirdi. İndi diqqətli olan bir məqam odur ki, Liz Truss-ın gedişinə gətirən səbəb nədir? Və gündəmdə olan və kütləvi informasiya vasitələrinin yenidən gündəmə gətirdiyi bir məqam Boris Johnson-ın hakimiyyətə gələ bilmə ehtimalıdır. Ya bundan sonra Britaniya hökumətini nə gözləyir? İlk olaraq bu barədə sizin üçün hazırladığımız sujet var, izləyək. Daha sonra elə birbaşa Londona bağlanacağıq və nə baş verir? Bu suala cavab axtaracağıq. I am a fighter and not a quitter. Mən döyüşçüyəm, asanlıqla əl çəkən biri deyiləm, deyə qətiyyətli çıxışları ilə son günlərdə önə çıxan Böyük Britaniyanın başnaziri Liz Truss bu dəfə sakit şəkildə vəzifəsindən istifa verdiyini açıqlayıb. Başa düşdüm ki, vəzifəmi yerinə yetirə bilməyəcəm. Buna görə də Mühafizəkarlar Partiyasının rəhbərliyindən istifa verdiyimi bildirirəm. Növbəti həftə ərzində liderlik seçkisinin keçirilməsi ilə bağlı razılaşmışıq. İqtisadi vədlərini yerinə yetirməməsi, səhvlərini ört-bastır etmək üçün Maliyyə Nazirinin yenisi ilə əvəz etməsi, eləcə də bugün Daxili İşlər Nazirinin istifa verməsi sabiq xanım naziri bu qərarı verməyə məcbur edib. Truss ona qarşı təzyiqləri açıq şəkildə görürdü, amma indiyədək partiya qaydalarına güvənirdi. Həmin qaydalara ki, onlara əsasən Truss-a etimadsızlıq səs verməsi bu vəzifədə fəaliyyətə başlamasından yalnız bir il sonra irəli sürülə bilərdi. Hər nə qədər bu prosesin 11 aydan əvvəl baş tutmayacağı düşünülürdüsə də, onu istifaya razı salmaq üçün gizli görüş keçirildiyi ilə bağlı xəbərlər bir neçə gün əvvəldən mətbuata sızdırılmışdı. Nəhayət, Mühafizəkarlar Partiyası nümayəndələrinin gözlədiyi baş verdi. İndi isə əsas sual Truss-ı kimin əvəzləyəcəyidir. Buna ən obyektiv cavabı bugünə dək keçirilən səs vermələr verə bilər. Nüfuzlu media qurumu Sky News-un ölkədə apardığı son sorğu əsasında hazırladığı anketə görə partiya üzvlərinin 63%-i keçmiş lideri Johnsonun vəzifəyə gəlməsini istəyir. Johnsonun 2019-cu il seçkilərində qalib gələrək partiya üzvlərindən və Britaniya ictimaiyyətindən mandat alan yeganə deputat olduğu dilə gətirilir. Düşünəndə ki, Johnson koronavirus qaydalarını pozduğu üçün daxil olduğu siyasi qalmaqaldan əvvəl yüksək səviyyədə populyarlıq qazanıb və Brexitlə adını tarixə yazdırıb, onun kreslosunu geri alması istisna edilmir. Boris Johnson məhzi Brexit-i uğurla həyata keçirdi. Böyük Britaniyanın dünyada böyük qlobal güc olmaq istiqamətində siyasət ortaya qoydu. Xüsusilə Rusiya-Ukrayna savaşı böyranı fonda və kollektiv qərbin lideri kimi siyasət ortaya qoymuşdu, qətiyyətli siyasət həyata keçirirdi və Böyük Britaniya qlobal miqyasda siyasətini müdafiə edirdi və strateji plana çıxarmışdı və bu da əlbəttə ki, Böyük Britaniyanın xarici siyasətinə uyğun idi. Amma vəzifədən gedəndən sonra verdiyi açıqlamalara nəzər salanda 58 yaşlı siyasətçinin bu sferaya yenidən qayıdıb-qayıtmayacağı sual altında qalır. Elə dostlar da deyir ki, sabiq nazir daha çox maraqlı nitqləri ilə pul qazanmaq istəyir. Bu halda digər alternativlər gündəmə gəlir. Hakim Mühafizəkarlar Partiyasındakı fikir ayrılıqlarını nəzər alsaq, açıq aydın namizət yoxdur, lakin bəziləri digərləri ilə müqayisədə fərqlənir. Britaniyanın keçmiş Maliyyə Naziri və Mühafizəkarlar Partiyasının bu ilki liderlik yarışında Truss-ın əsas rəqib olan Rişi Sunak indi onu əvəz etmək üçün favorit kimi görünür. Onun bu şəkildə önə çıxmasında əsas səbəb xanım nazirdən fərqli olaraq güclü maliyyə strategiyasına sahib olmasıdır. Sunakın problemləri əvvəlcədən görə bildiyi düşünülür. Onun Truss-ı maliyyələşdirilməmiş vergi endirimləri etdiyi ilə bağlı tənqidi bunun sübutu kimi göstərilir. Bundan belə 42 yaşlı siyasətçi vaxtilə Boris Johnsonun hakimiyyətdən kənarlaşdırılmasında əsas rol oynadığı üçün Johnsona sadiq qalan millət vəkilləri ehtimal ki, onun qalibiyyətinə qarşı çıxacaqlar.
Bu məsələdə keçmiş müdafiə naziri olan Penny Mordaunt Sunakdan daha şanslıdır. O, liderlik mübarizəsində Truss və Sunakdan sonra üçüncü yeri tutmuşdu. İndi isə xanım nazir yoxdur, Sunakın isə Johnsonun tərəfdarları ilə bir növ başı bəladadır. Mordaunt isə 58 yaşlı siyasətçinin gedişi ilə bağlı mübahisələrdən çox da zərər görmədən xilas oldu və Trussın başnazirliyinin ilk həftələrindən etibarən liderlik qabiliyyətini nümayiş etdirdi. Başnazirin sosial müavinətlər kimi əsas siyasətlərə münasibətini tənqid edərək önə çıxdı. Məhz buna görə namizədliyini verəcəyi halda Mordaunt'un rəqiblərinə qalib gələcəyi proqnozlaşdırılır. Amma o, bu mübarizədə tək deyil. Truss'ın əvvəlki maliyyə naziri Kvartenkin yerinə təyin etdiyi Jeremy Hunt da bu kresloya tam uyğun hesab edilir. O, vəzifəyə gələn kimi hazır ki, hökumətin həyata keçirməyi planlaşdırdığı demək olar ki, bütün siyasətlərdən geri çəkilib. Eyni zamanda artan enerji qiymətləri qarşısında ictimaiyyətə dəstək olmaq üçün vəd edilən enerji dəstəyi paketi üzərində işləyəcəyini də bildirib. Bir sıra inamlı çıxışları ilə Britaniyalıların könlünü qazanan Hunt'ın əleyhdarları da yoxdur. Amma burada da iki spesifik məqam var. Birincisi, o 2019-cu il seçkisinin son turunda Johnsona uduzduqdan sonra bir daha yüksək vəzifə istəmədiyində israr edirdi. Elə son xaosda da o partiya liderliyi hədəfinin olmadığını açıqladı. Ambisiyasız liderə isə parlamentin böyük çoxluğunun dəstək verməsi real deyil. Eyni situasiya Müdafiə Naziri Benuelləsi ilə bağlı proqnozlarda da yaranıb desək, yanılmarıq. Ölkəsinin Ukraynaya dəstəyinə rəhbərlik etməkdə oynadığı rola görə hörmət qazanan nazir son siyasi qarşılıqda da etibarlılığını qoruyan az sayda vəzifəli şəxsdən biridir. Amma o Elləsdə Hunt kimi yüksək posta gözü olmadığını iddia edir. Lakin siyasətçilər bunun gözdən pərdə asmaq niyyəti daşıdığı düşüncəsindədirlər. Partiya üzvləri arasında məşhur olan Ben Willis cari işinə diqqət yetirmək istədiyini deyərək, liderliyə namizədliyini irəli sürməyəcəyini açıqlayıb. Bu, çoxlarda təəccübləndirib, çünki onun xarakteri və istəkləri bu açıqlama ilə üst-üstə düşmür. Hər nə qədər Times qəzetinə müdafiə naziri olaraq qalmaq istədiyini desə də, Truss'ın yerdən namizəd olub olmayacağı bəlli deyil. O iddialıdır. Elə müdafiə xərcləri ilə bağlı hədəflərdən çatmayacağı təqdirdə işdən çıxacağını deməsi də bunu göstərir. Məncə, Willis hələlik müşahidə mövqeyindədir. Namizədlər onun avantajları və dezavantajları bəllidir. Amma burada bir məsələ qabarıq şəkildə önə çıxır. Mühafizəkarlar Partiyası 2025-ci il tarixindən əvvəl ümumi seçkilərin təyin edilməsindən qaçmaq istəyəcək. Çünki son rəy sorğuları Torilərin böyük bir məğlubiyyətə uğrayacağını göstərir. Statistikalara görə, əgər ümumi seçkilər indi təyin olunarsa, Leyboristlər 411, mühafizəkarlar 137 yer qazanacaq ki, bu da 1997-ci ildən bəri görünməmiş böyük bir məğlubiyyətə işarədir. Bundan belə mühafizəkar deputatlar gələcək liderlə bağlı konsensus səs verməsinə nail ola bilməsələr, Böyük Britaniya seçkiyə getməli olacaq.